Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Tanınmış jurnalist Azər Qəribov təbbin koronavirusla mübarizə istiqamətində atdığı uğursuz addımları sərt tənqid edib. O, bu barədə özünün Facebook hesabında etdiyi paylaşımında bildirib. Jurnalist yazısında təbbin rəhbərinin əhali tərəfindən ən qəbul edilməyən simalardan biri olduğunu və onun kamera qarşısına çıxarılmasına ehtiyac olmadığını qeyd edib. Stat, nə olardı bircə dəfə də təbib çıxıb deyərdi ki, bəli, bizim də səhvimiz olub, filan işi düz etməmişik. Filan fəsadlar bizim günahımızdır. Niyə etmirlər bunu? Hamısı natamamlıq kompleksindən irəli gəlir. Səhvini etiraf etmək böyüklükdür. Bu bir tərəfə. Amma eyni zamanda indiki gərgin dövrdə bu həm də azacıq da olsa təsəlli verərdi insanlara. Görərdik ki, məsuliyyəti bölürlər aramızda. Yalnız bizim boynumuza atmırlar. Statın sonu. Azər Qərib daha sonra sual edir ki, əgər vəziyyət daha da pis olacaqsa, və hər kəs qırılacaqsa, onda bu karantinin nə mənası var? Stat, söz deyən kimi də, bütün dünya bu vəziyyətdədir tezisini soxur gözümüzə. Qardaş, sən dünyada olan mənfi misalları gətirəndə bir müsbət tərəfə də bax. Niyə bu cəmaata Gürcüstan haqqında demirsən? Niyə demirsən ki, karantinə hamıdan gec gedən Britaniya artıq karantindən çıxır? Mütəxəssis rəis deyir cəmaat bu haqda. Professional yanaşma, argumentli və tutarlı izahat. Niyə susursan bu haqda? Statın sonu. Yazısının sonunda Azər Qərib operativ qərargahın rayonlara gediş gəlişin və çimərliklərin qapadılmasından da gireylənib. Qeyd edək ki, sosial şəbəkə istifadəçiləri tərəfindən çoxlu sayda bəyənmə alan paylaşma bir çox ictimai fikir adamları tərəfindən fikirlər yazılıb. Fermont Baku oteli açıq hava hovuzunun fəaliyyətini dayandırıb. Bu barədə otelin yaydığı məlumatda bildirilir. Fermont Bakalov qüllələrinin baş meneceri Meteo Grepo ictimaiyyət açıqlamasında məsələni bu cür izah edib. Stat, bizim üçün əsas məsələ qonaqlarımızın sağlamlığı və rifahıdır. Buna görə də biz Azərbaycanda karantin məhdudiyyətləri aradan qaldırılana qədər otelimizin açıq hava hovuzunun fəaliyyətini dayandırmaq qərarına gəldik. Biz bu yaxınlarda oteldə qalarkən xoş olmayan vəziyyətdə üzləşən qonaqlarımızdan üzr istəyirik. Statın sonu. Qeyd edək ki, söz gedən otel sərtləşdirilmiş karantin rejiminə baxmayaraq, açıq hava hovuzunu müştəriləri üçün açıq etmişdi. Bu barədə xəbər yayıldıqdan sonra Bakı polisi Fermont Baku-da əməliyyat keçirmiş, otelin müştərilərini cərmələmişdi. Dövlət başçısı İlham Əliyev də məsələ ilə bağlı danışaraq, oteldə baş verənləri biabırçılıq adlandırmışdı. İbadullah Ağayev Azərbaycanın baş epidemiyoloqu vəzifəsindən istifa verib. Bu barədə mətbuatda açıqlamasında İbadullah Ağayevin özü bildirib. Ağayev söyləyib ki, bu vəzifədən özü istəyi ilə ərzə yazaraq gedib. Stat, 1976-cı ildən Azərbaycan Tibb Universitetində işləyirəm. 1992-ci ildən isə Azərbaycan Tibb Universitetində professor, kafedra müdürüyəm. Həmçinin əməkdar müəllim, əməkdar elm xadimiyəm. 1991-ci il ya da 1992-ci ildə ictimai əsaslarla baş epidemioloq oldum. İctimai əsaslarla işləyəndə heç kimə bunun müqabilində pul, maaş verilmir. Heç kim mənə heç nə deməyib. Sadəcə könüllü olaraq ərzə yazdım. Statın sonu. Azərbaycan Beynəlxalq Bankının keçmiş rəhbəri Cahangir Acıyevin onunla bağlı verilən qərardan Ali Məhkəməyə şikayət verib. Keçmiş bankir bu addımı ilə cinayət məcəlləsində edilən dəyişikliklərlə bağlı cəzasının azaldılmamasına dair məhkəmə qərarından kassiyasiya şikayəti verib. Hacıyevin müraciətinə Ali Məhkəmənin hakimi Ələsgər Novruzovun sədrliyi etdiyi kollegiya baxacaq. Qeyd edək ki, cinayət məcəlləsində edilən dəyişikliklərlə bağlı cəzasının azaldılmasına dair Cahangir Acıyevin ərizəsini Qaradağ rayon məhkəməsi təmin etməyib. Apellyasiya instansiyası da bu qərarı qüvvədə saxlayıb. Xatırladaq ki, keçmiş bank sədri mənimsəmə və israf etmə, cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini və ya digər əmlakı legallaşdırma, vergidən yayınma, vəzifə səlahiyyətlərini aşma və digər cinayətlərdə təqsirli bilinərək əvvəlki cəzası toplanmaqla qəti olaraq 16 il 6 ay azadlıqdan məhrum edilib. Bakı Apellyasiya Məhkəməsində onun cəzası 3 ay azaldılıb və barəsində 16 il 3 ay azadlıqdan məhrum etmə cəzası saxlanılıb.
Sağ olun, daim yenilenen kanalımızı izlemeyi unutmayın.